Bu milli məclis ki hal-hazırda fəaliyyət göstərir, qətən şəkildə həmin milli məclisin mənbəyi Azərbaycan xalqı deyil. Fərqi yoxdur. İstəyir onun mənbəyi Putin olsun, istəyir onun mənbəyi Rusiya olsun, 5-ci qalan olsun və yaxud da oliqarxlar, Məhmudlar öz aralarında bölüşüblər, bilmirəm, Rövnəqin orada 5 deputatı var, Kəmaləddinin orada 8 deputatı var, Cahangirin neçə deputatı var və s. 120 deputat var hal-hazırda. Onların mütləq əksəriyyətinin işi Milli Məclisdə susmaqdır. Sadəcə susmaq. Məsəl üçün, müxalifəti əgər söymək lazımsa, məxsusi 5 deputat danışır. Məsəl üçün, Rusiyanı söymək lazım olanda məxsusi 1 deputat danışır. O deputatlar ki var, yalancı müxalifət adı altında Milli Məclisi yerləşdiriliblər. Əslində Azərbaycan xalqını istəyirəm bilsin ki, onlar sizin iradənizə və səsinizə tüpürərək o mandatı götürüb, o kresloda geyib oturublar. Bugün Azərbaycan xalqına qarşı ən ağır cinayəti mütəşəkkil şəkildə təşkil edən və buna başçılıq edən Məzahir Pənahova Azərbaycan Respublikasının prezidenti öz sərəncamı ilə şərəf ordeni verirsə, onda məndə sual yaranır ki, bəs şərəfsizlik nədir bu ölkədə? Əgər şərəfin kriteriyası budursa, onda bəs şərəfsizlik nədir? Məzahir müəllim, o ordenin sizə gətirdiyi şərəfdən o namiz etdiyimi ki, mən 14-cü dairədən vermişdim. Orada dairə seçki komissiyasının sədri var, İmran Qəmbərov. O şərəfdən bitkə yoldaş Qəmbərova da əta edərsiniz. Və yerdə qalan dairə seçki komissiyalarında sədirlərinə o şərəfdən bitkə-bitkə hədəsinə verərsiniz. Tün bu oyunun başında hamı əmin idi ki, Məzahirdir və Məzahir Pənahova prezident şərəf ordeni verirsə, bu artıq tamamilə fiyaskodur. O müharibədəki qələbənin mükafatı olaraq benzinlə dizel yanacağının qiyməti qalxır, suyun qiyməti qalxır, ərzaq və qeyri-ərzaq sektorunun qiyməti qalxır. Haradaydı Tural Gəncəliyev? Hə? Sənin doğulduğun torpağın azad olunmasına görə 10 minlərlə insan çıxıb bura. Amma sən ondan bir həftə əvvəl erməni dilində ermənilərə çağırış edib yalvarırdın ki, gəlin sülh şəraitində yaşayaq. Sənin torpaqları, sənin babalarının ermənilərin tapdaq altında olan qəbrini almaq üçün, geriyə qaydarmaq üçün insanlar çıxıblar bir tələblə, milli birlik nümayiş elətdirirlər, sən ortada yoxsan. Yap hakimiyyətini müdafiə edəcək bir siyasətçilər və yaxud da millət vəkili yoxdur ki, debatlara çıxsın. Bugün iş elə yerə gəlib çatıb ki, hakimiyyət özü də hansısa müxalifət partiyası sədrini vurmaq istəyirsə, xalqın içərisində bir dənə şahə buraxır ki, filankəs hakimiyyətin adamıdır. Bugün kimsə istəyir 50 dənə kitab yazsın, amma buna baxmayaraq, bunun müqabilində yenə də çıxacaqsə, hakimiyyətin xalqa elədiyi zülümlərin müqabilində, üzr istəyirəm, əl çalacaqsə, lah qoyacaqsə və yaxud gedib məddahlıq təlxəyliyə edəcəksə, ona ziyalı deməzlər. Onun adı bəllidir zatən, məddah, təlxək və s. və laxın. Azərbaycanda o cürlə insanlar var ki, xalq ona eytimad edir, amma çox təəssüf ki, onları da susturmağı bacarıb hakimiyyət. Təqaüdlə, kiməsə ev verməklə, bilməm, kiminsə oğlunu ya qızını işə düzətməklə, bax, onların da ağzı bağlanıb. Əslində, onlar həqiqəti bilirlər, amma özləri də çaşıb qalıblar, bilmirlər, nə desünlər. Birdən bu sözü deyərəm, həqiqəti deyərəm, görəsən, Əlahəzrətin xoşuna gəlməsə, mənim başıma nələr gələr? Nə vaxta kimisə susqunu olacaqsınız? Azərbaycanda siyasi mübarizəni intellektual səviyyədən aşağı çəkib çirkaba bulaşdırırlar və bu məqsəd yönlü şəkildə olur. Bu fərdlər arasında, insanlar arasında olan mübarizə ailəyə və yataq otağına gedib çıxmalı deyil. O tipli videonu çəkmək, biz bilirik ki, oturub baxmaq belə, yəni ən azından o videoya baxan, ona yad olan bir insanları görür orada. Əxlaqi baxımdan bu günahdır, bu səhvdir. Mən hələ bu Tovuz işində, hadisəsində, təhtər hadisəsində o gənclərə olmazın işgəncələrin verilməsi, hələ onlardan danışmıram. Yəni, insan insana o cür işgəncə verər. Hansı qanunvericilikdə bu işgəncələr nəzərdə tutulub? Necə ola bilər, təhtər hadisəsində 2000-ə yaxın bir ədəddən söhbət gedir, rəqəmdən söhbət gedir ki, Azərbaycan zabiti, Azərbaycan giziri, Azərbaycan əskəri. Ət çəkən maşınından keçir, işgəncə aparatından keçir, ora ağıl
ağlı sığmayan işkəncələr verilir. Bilmirəm, rezin dəyənəklərlə, rezin şlanglarla, plastik borularla döyülməsi, şuşa qırıntılarının üzərində diz üstü çökdürülməsi, Azərbaycan oğullarının cinsi təcavüzə qoyulması üçün istifadə olunurdu. Təbii və qeyri-təbii üsullarla. Nə vaxta kimi susacaq bu deputatlar? Yəni 44 günlük müharibə oldu, sustular. Ölkədə bahalaşma gedir, sustular. Saxtakarlıq olur, susurlar. Bu boyda cinayət olur, uşaq pulu tələb edirlər, yenə də susurlar. Bu Tərtər hadisəsində də əgər susursa, mənim nəzərimdə Tərtər hadisələrinə susan parlament qəbristanlıqdır, deputatlar da ölüdür. Və bu yerdə də Kefli İskəndərin dediyi kimi, həmin deputatlara deyirəm, Allah sizə rəhmət eləsin ölülər. Əlbəttə ki, əgər onlara rəhmət düşürsə, aramızda bir qeyrəti olan kişi yoxdur ki, bu barədə Milli Məclisdə özü tək olmasa, heç olmasa danışsın. Niyə görə bu hakimiyyət bu istiqamətdə heç bir araşdırma başlamır? Çünki qorxurlar ki, bu araşdırmanın sonu gedib hakimiyyətin ən üst qatlarına gedib çıxacaq. Və sabah hər hansı bir şəraitdə bu tərtər hadisələri araşdırılandan sonra böyük rütbəli, böyük vəzifəli şəxslərin adı çıxacaqsa, heç kim sürpriz olmasın, heç kim təəccüblənməz. Və siz utanmırsınız ki, bu cür ölkədə yaşayırsınız? Azərbaycan xalqının, Azərbaycan vətəndaşının hüququ bu ölkədə tapdalanır. İnsan kimi rəftar edilmir. İnsanı putulqa, əstəğfurullah, insana cinsiyyət orqanından tok verərlər. Və siz xəcalət çəkmirsiniz ki, bu cürlə ölkəyə rəhbərlik edirsiniz. Siz xəcalət çəkmirsiniz ki, bu cürlə ölkədə yaşayırsınız. Bunların susqunluğu Azərbaycan xalqını üzr istəyirəm ifadəmə görə adam yerinə qoymamaqlarına görədir. Nəinki korrupsiyoneri, nəinki rüşvətxoru, hətta canini belə, insan qatilini belə öz hakimiyyətində saxlamaq, nəinki saxlamaq, hətta ona yüksək bir rang vermək, yüksək bir rütbə və vəzifə vermək bu hakimiyyətin adətidir. Ölkədə qanun elə çeynənilib ki, insan hüquqları o səviyyədədir ki, bu üzr istəyirəm plintusdan aşağı səviyyədədir ki, bir valideyn haykırtısını ölkədə heç kimə eşitdirə bilmir. Ölkədə vətəndaşı eşidəcək heç bir kəs yoxdur. İnsan öz ölkəsindən, öz hakimiyyətindən, dövlətindən gedib xaricə şikayət eləməlidir. Budur sizin qurduğunuz yeni Azərbaycan. Budur siz bu ölkəni bugünə qoymuşsunuz. Bu insan məcbur olur gedir Avropa Məhkəməsinə müraciət edir. Məcbur olur gedir Amerika səfirliyinin qarşısında etiraz edir. Milli Məclisin sədri Primakova Azərbaycan cəlladına yubiley keçirərək spiker kreslosunu əldə eləyən sahibə Qafarova utanmır. Ölkə başçısı çıxıb etiraz eləyən insanlara antimilli ünsür deyirsə və yaxud da iqtisadiyyat sahəsində ziyalı olan şəxslərə xoruz kimi banlamayın, dilinizi qoyun qarnınıza deyirsə, bəs cəmat nə nümunə götürməlidir? Bütün milli dəyərlərimizi ayaq altına atmışıq. Məni Azərbaycan xalqı bir anlıq stop edib özü-özünə sual verməlidir ki, mən hardayım və bu gedişatla mən sabah hara gedirəm? And olsun Allaha ki, bizi fəlakətlər gözləyəcək gələcəkdə. Və mən oturub fikirləşirəm ki, mənim övladlarım bu cəmiyyətdə mi böyüyəcək? Sabah mən bu cəmiyyətə mi mən təhvil verəcəm övladlarımı? Bakı kəndlərində narkotikin ayaq açması və digər rayonlara da narkotikin ayaq açması həqiqətən də təkcə bir dənə bu faktın özü ağlı başında olan insanlar üçün həyəcan təbilini çalmağa yetər, bəs eləyir. Ədalət ümumiyyətlə Azərbaycanda çat verib, uçulub. Ədalət iki cür formalaşa bilir. Ya aşağıdan yuxarı, ya yuxarıdan aşağı. Və bugün yuxarıdan aşağı bərqərar olunası olan ədalət sıfır həddindədir ölkədə. Sıfır həddində. Və Allah göstərməsin ki, aşağı bir gün sosial partlayışla ölkədə ədaləti bərqərar eləməli olsun. Bax, onda həmin cəmiyyət heç kimin kitabını oxumayacaq. İnsanlarda artıq qorxu hissi, qorxu instinkti ölməyə başlayıb.
Əvvəllər mən siyasətə qarışmayan deyən insanlar açıq-aşkar sosial şəbəkədə öz nifrət dolu, ikrah dolu yazılarını dərc eləyirlər, videolar çəkirlər, qoyurlar və artıq bu proses elə bir həddə çatıb ki, nə müxalifət, nə iqtidar bunu kontrol eləyə bilmir. Çünki hakimiyyət elə şərait yaratdı ki, xalq hətta müxalifəti belə hakimiyyətə işləməkdə günahlandırır. Və sizi təbrik edirəm, əziz hakimiyyət. Artıq sizinlə xalqın arasında böyük bir uçurum yaranıb. Böyük bir uçurum. Nəinki sizə, hətta sizinlə əməkdaşlıqda adı hallanan istənilən ziyalını və müxalifət liderini belə onlar linç eləməyə hazırdır. Nəinki sizi. Bax, siz yaratdınız bu şəraiti ölkədə. Rus əskərlərini götürüb soxmuşsunuz evin içinə. İndi bax, süni şəkildə, bəli, məhz süni şəkildə siz bu prosesləri aparırsınız sonra. Ölkədə bir balaca haos olandan sonra fikriniz nədir? Ölkəni Rusa təhvil vermək istəyirsiniz? Başa düşmədim. 10 milyonluq xalqın hamısı hüquqşünas olmalıdır. Hamı gedib qanunvericiliyi öyrənməlidir. Bəs bunun müəllimi kim olsun? Sürücüsü, hərbiçisi, bilmirəm, mühəndisi kim olsun? Aktyoru kim olsun, rəssamı kim olsun? Buna yanlış boş-boş söhbətlər atıblar. Bilərəkdən atıblar ortaya. Bəli, çünki bilirlər ki, xalqın hamısının hüququ bilməsi mümkün deyil. Əgər xalq özü biləcəksə hüququnu, qanunu, özü müdafiə edəcəksə, özü bütün işləri tənzimləyəcəksə, onda biz nə edirik Daxil İşlər Nazirliyini? Onda biz nə edirik Ədliyyə Nazirliyini? Onda biz nə edirik digər hüquq mühafizə orqanlarını? Məhkəmələri nə edirik? Dövlət Gömrük Komitəsinə baxırsan, nəinki Azərbaycanın bir rayonu, bir kəndinin insanları da orada. Azərbaycanda elə kənd var ki, 23-25 general çıxıb oradan. Hansı məmuru tərbiyə edirsən, Rusya kimidir. Aha, filankəs qudasıdır, filankəs bacanağıdır, filankəslə yeznəqeyindir, filankəslə əm uşağıdır. Adicə Sakarda rövnəqi çıxartmaq olmur. Çünki belə edirsən, Rusya atıb. Bütün qohum əqrəbəsi zəbd edib. Ailə şirkətidir, ailə imperiyasıdır. Və bu hakimiyyətin mərkəzində xalq yer almadığına görə sizə xidmət eləməyəcək. Nə vaxt ki, siz özünüz xalq olaraq sizin mənbəyi olduğunuz bir hakimiyyət qoruyacaqsınız, onda siz ondan tələb eləyəndə o sizin tələbinizə hay verəcək.